Axşamınız xeyir olsun, dəyərli dostlar. Bugün havanın hərarəti 16-ya gəlib çatdı. Bu deməkdir ki, artıq istilik, o təravət, o gözəl abhava duyulmaqdadır. Yazdı da və canımız biraz isinəcək. Və bugün yenə də sizə xoş əhval ruhə bəxş etmək üçün buradayıq. Yüksək enerji ilə, yüksək abhavada bugünün əyləncəsini, bugünün gecəsini bu vaxtla açıq elan edirəm. Və dəyərli dostlar, hamınız hamılı xala xoş gəlmişsiniz və hamı tələsir evə iftarını açan və ayrıbeni açan, bizə baxan çox sayda tamaşaçılarımız var. Onları da buradan efir vasitəsilə salamlamaq istəyirəm. Və bugün Elnurə Mustafayeva gələcək, bizim dəyərli həkimimiz. Ailələrə şad xəbər çatdıracaq, bilmirəm, neçə ailəni sevindirəcək. Bir az sonra ilərləyən dəqiqədə bunu baxıb görmüş olacaqsınız. Və bugün çoxları da ad gününü qeyd edir və bugün ayın neçəsidir? 27-si kim doğulub? Kim dünyaya gəlib? Onlar ad gününü bu dəqiqə qeyd edir və o kəslər masa arxasında əyləşib, bəlkə də biraz sonra tortunu da kəsəcək və biz də onları qəşəng aldı güllü təbrik edəcəyik. Buna görə də siz də o adam üçün, həmin o ad günü olan kəs üçün bir sürpriz edin. Onun şəkilini götürün, WhatsApp nömrəsinə bizim atın adını, yaşını yazmağınız olduqca vacibdir. Əliyən dəqiqələrdə onu qəşən təbrik edəcəyik. Bütün bunların hamısı bugün nefrində olacaq və gecəmizə başlamaq istəyirəm və gözəl nəğməsi ilə bugün Leyla Rəhimova təşrif buyurub. Xoş gəlib, səfa gətirib. Xoş gəldiniz. Xoş gördük, çox sağ olun. Dəyişmişsiniz, ha? Oxşatmadım, bənzətmədim, dedim bu Leyla xanımdır. Necəsiniz? Yaşlıqa doğru daha gözəl. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Bu mahnı təzə oxumuşsunuz yoxsa? Yox, əslində çoxdan oxumuşum. Bəli, bəli. Bugün canlı ifalarla, bununla məni yola verə bilməzsən. Bugün Faik qardaşımız buradadır, klarnetdə və heyət buradadır, orkestr. Canlı-canlı bir konsertə çevirəcəyik bugünkü gecəni. Əyləşin, xoş gəlmişsiniz. Və gözəl sənətkarımız, həm gözəl pedagogdur, həm gözəl müğənnidir, həm gözəl dostdur, həm gözəl qardaşdır. Sahib İbrahimovu dəvət edək gözəl nəğməsi ilə gecəmizə o da xoş gəlib. Muncuq kimi düzüb qoşursanız. Allah razı olsun. Çox sağ ol, var ol ki. Bax, bu cür ifaları sən yenə də yada salın. Allah bizim dəyərli sənətkarlarımıza can sağlığı və Allah rəhmət eləsin. Məhəbbət Kazımov repertuarlarındandır. Əziz, sevimli Zaur bəy, ilk öncə sizi salamlayıram. Xoş gəlib. Və çox istedadlı mənə əziz doğumu olan Leyla xanımı salamlayıram. Çox dəyərli virtuoz musiqiçilərimizi Faik müəllim başda olmaqla həmişə gözəl günlərdə olasınız. Müqəddəs ayda görüşürük. Allah oruc tutan qardaş bacılarımızın, ata-analarımızın, evladlarımızın orucunu, dualarını qəbul etsin inşallah. Bizi seyr edən çox hörmətli tamaşaçılar, kanalı çevirməyin, çox istedadlı ifaçılarımızın, çox virtuoz musiqiçilərimizin ifaları ilə feyziyyəb olacaqsınız. Bugün canlı ifalar. Əyləşin, xoş gəlmişsiniz. Çox sağ olun. Və bir gözəl ifaçını dəvət etmişəm. Dedim, Məhəmməd Bağırbağırzadənin repertuarından axşamlar mahnısını oxuyacam. Dedim, elə canlı-canlı oxu, qardaş, axşamdır. Axşam düşüb, hamı axşam-axşam baxır Ayrıbəyə. Və Faik müəllim, həmin o canlı ifaya keçir edək, bir hazırlayın axşamlar və oxuyacaq. Və indi qardaşımız oxuyacaq, xoş gəlib səfa gətirib bu gecəmizə alim qardaşımız Mirzəyev. Və gözəl ifalarla gecəmizi davam etdiririk. Buyurun dostlar, axşamlar. Akşamlar, akşamlar, akşamlar. Bir öz genel
Çiğnine o kara saçların derin hayale dalıram. Baktıkça doymuram, baktıkça doymuram. O meşamale yaşamlar. Çiğnine o kara saçların derin hayale dalıram. Baktıkça doymuram, baktıkça doymuram. O meşemale yaşamlar. Akşamlar, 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 akşamlar. Canlı ifa ilə bir giriş etdik. Akşamlar, dalınca da gözəl bir ifa. Akşamınız xeyir olsun. Mən tam bütün tamaşaçılarımızı salamlayıram. Ekran qarşısında eləşən hamının Noruz bayramı münasibəti ilə gec də olsa hamını ürəkdən təbrik edirəm. Sizə təşəkkür edirəm dəvət elədiyinizə görə. Sahib Qazaqlı dostumuzu İbrahimovu salamlayıram. Leyla xanım. Leyla xanımı salamlayıram. Və digər qonaqlarımı da salamlayaq. Bəli. Onlar da gələcəklər. Eləşin siz də elə. Və bir gözəl aşıq havası, o tərəfin bir havası ruhani. Və İlham qardaşımız müşayiət edək də, bir giriş eləsin də.
gəlmişsiniz, səfa gətirmişsiniz, İlham müəllim. Salam, hər vaxtınız xeyir olsun. Sağ ol müəllim, sağınız sağ olsun, çox sağ olun. Dəvətə görə minnətdaram sizə. Sahib qardaşım, bütün qonaqları salamlayıram, oxutdu, məni də oxutdu, özü də oxudu. Saz sahibi oxutdu, sahib də məni oxutdu. Bəh, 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 var olasın İlham. Mən dediyim kök. Kökü bir yarım saniyəyə dəyişəm. Yarım saniyə gör, nəyini, sən bir dəqiqə. Dəyəri dostlarımız, biraz sonra Elnurə xanım gələcək, bizim həkimimiz, görək neçə ailəni sevindirəcək, bütün bunların hamısı biraz sonra. Bir gözəl havanın sədaları altında qısara edəcəm, amma o havadan sonra reklamlar. Buyurun. Rastlarsa gözlerin yaşlı yavruna suçunu Kadir Kıvı
için seni terk edip gittim. Vicdanıma bir sorun acı çektim. Kendimi ben sana emanet ettim. Eller kadir kıymet bilmiyor anne. Senin kadar kimse sevmiyor. Yaşantımın bir anlamı kalmadı. Sen gittin ya, pencereme bir kez güneş doğmadı. Sen gittin ya, senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Sen gittin ya,
yaşantımın bir anlamı kalmadı. Sen gittin ya pencereme, bir kez güneş doğmadı. Sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimi olsun. Kardeşimize de halal olsun, gözeldi. Bir güzel hava olacak. Çünkü ben değerli hekimimizi, biz Elnura Mustafayevanı davet edeceğim. Bugün neçin aileleri sevindirecek. Bir güzel renk. Ne havası sümüğünüze düşürse buyurun. Ve böylelikle Elnura Mustafayeva gelir dostlar. Siz ne var ne yok? Sizler ne? Bayramdan beri görmürük sizi. Aksiyamız başlayıp ha? Harda olacaksınız? Lənkəranda olacağım bu hafta. Mingəçevirdə ve Gəncədə. Aynı şəhsi, neçəsi? Sabah Lənkərandayıq. 6-cı gün, yani şənbə günü Mingəçevirdə, bazar günü də Gəncədə. Bütün komandayla gedəcəksiniz. Bəli. Bugün neçə ailəni sevindirəcək? Əsas məsələ. 7 ailəni. Nə? 7 ailə çatdıra biləcəklər gecikmisiniz? 7 ailəni sevindirəcəyik. Qədər artıq. Bəli. İnşallah. Gəlin əyləşin. Və biz dostlar qısa rəyə dəkir. Spos olaraq da məlumata keçid edək. Sonra Elnura xanımdan artıq o şad xəbərləri eşidəcəksiniz. Təşəkkürümüzü bu arada sponsorlara bildirək. Sahib əyləşmirik. Deməli məhəbbət müəllimdən oxundu. Məmməd Bağır Bağırzadədən, Baloğlan Əşrəfovdan. Sonra kimdən deyək? Hə?
Elə məhəbbət müəllimə. Üçündən repertuarından mahnı oxuyacaqsınız. 300-də, əgər bilirsinizsə. Məhəbbət Kazımovdan. Aha, buyurun. Gəlin, canlı. Məhəbbət Bağır məndən də oxundu. İstəyirsiniz Məhəbbət? Oxuyun, üçünü. Baloğlan müəllim də olsun. Üçündən, üçünün repertuarından. Leyla, bilirsiniz? Gəlin onda. Üçünüz də bir yerdə canlı. Sahib sən də rəhbərliyi elə də. Başlayın. Elə Məhəmməd Bağır Bağırzadənin ay mənim göyçək qızım onunla başla. Ay mənim göyçək qızım. Ay gözümün ışığı, gündüzlü göyçək qızım. Evimin yanışığı, ömrümə bənzər qızım. Ay gözümün ışığı, gündüzlü göyçək qızım. Evimin yanışığı, ömrümə bənzər qızım. Qəşər qəşər saçların, dökülənden özünən. Görənlər çox oxşadır, səni gülüm özünən. Qəşər qəşər saçların, dökülənden özünən. Görənlər çox oxşadır. Danışmırsan, dinmeyirsen. Söyle ne için, dinmeyirsen. Danışmırsan, dinmeyirsen. Söyle ne için, dinmeyirsen. Danışmırsan, dinmeyirsen.
sevgilim Mehtacan, köpeden sevgilim, sevgilim Mehtacan, üzülen sevgilim, sevgilim Mehtacan, gözüne sevgilim Mehtacan, üzülen sevgilim. Teşekkürler. Bir gözler derya sana benzer
yandırdı gel. Eşki o derzi seraser, eşki şehene yok, bana rüsva sana benzer. Sana ey benzer. Tabibim daha yok derde zamanım neynim. Ey tabibim daha yok derde zamanım neynim. Ah tutup yanmada dur ya, yer cismi de can ya neyim. Ey gedatay, süphedek, ah fegan etmeden yem. Dayanıp devrelemeyir, nevzi de kalıyor neyim. Her şey alanda kuda, yerde kömeğim sensen. Senden özgeye yoktu penahım neynim. Ya aman aman sen dayan. Təşəkkürlər. Elnurə xanım başlayaq, ailələri sevindirək və o kəslər təbii ki, səbirsizliklə bizə baxır, bizi gözləyir. Bugün Elnurə xanım 7 ailənin çalışacaq ki, hamısını sevindirsin və bir-bir yığırıq. Neçə ildən sonra? 25. 25 il. Nə danışırsınız? Bəli. 25 ildən sonra. Alo. Bəli. Salam. Salam Elnurə xanım. Necəsiz? Yaxşıyam, sağ ol. Axşamınız xeyir. Sizdə neçə ildən soraydı? 25 ilim, Nura xanım. Həyəcanlanıram. Hamiləsiniz, təbrik edirəm sizi. Sağ olun, Nura xanım. Çox sağ ol, kömək olsun. Xeyirli olsun inşallah. Sağ olun, çox sağ ol. Neçə yaşındasınız hal-hazırda? 46. 46. Xeyirli olsun, sağ salamat. Qucağınıza götürəsiniz. Çox sağ olun. Bu bir şad xəbər, sonra bir üçünü, dördünü yığaq. Həkim işdən gəldi, biraz gecikdi efirə. Bu da 12 ildən sonradır. Bəli. Hamı bu dəqiqə o ailələr gözləyirlər ki, bu şad xəbəri efirdən Alo. Söyləsin. Alo. Alo. Bir dəqiqə. Alo. Alo. Salam. Salam. Doktor Elnurə sizi rahat edin. Bugün analiz vermişdiniz bizim klinikada. Hə, doktor necəsiz? Düşəyinizi. Sağ olun, yaxşı olasınız. Sizin xəbəri eşitdikdən sonra daha da yaxşı olmuşam. Bəli, buyurun. Təbrik edirəm, hamiləlikdir. Çox sağ olun, doktor. Allah razı olsun, çox sağ olun. Neçə ildən soraydı? 11 ildən sonra. Xeyirli olsun. Sağ salamat, qucağınıza götürəsiniz. Bu da bir ikinci şad xəbər. Sağ olun. Sonra? Ay, zəng eləyirəm. Görüşəcəksiniz inşallah həkimdən hələ. Hələ bu şad xəbəri eşidin. Bu da 13 il yazılıb ora, 13 ildən sonra. Görək. Götürün telefonu tez. Şad xəbəri çatdıracaq. Sonra deməyin ki... Aha. Salam, axşamınız xeyir. Doktor Elnurə sizi narahat edəyəm. Buyurun, doktor. Bugün müalicədən sonra analiz vermişdiniz. Hə, bugün gəlmişdim. Nə gözləyirsiniz? Sizdən gələmiz də yaxşı xəbər gözləyirik. Yaxşı xəbərdir. Xeyirli olsun. Təbrik edirəm sizi. Çox sağ olun. Kimdə alqış edirəm? Alqışlayan kimlərdir? Alqışlayan. Kim bildiğini alkışlayan? Onlar elə bir alkışla yine. Qohumlarınızdır. Hə, yanındadılar, hamısı qulaq açırlar. Hə, laf yaxşı. Neçə ildən sonra idi? 13 ildən sonra. Xeyirli olsun, inşallah. Sağ salamat. Çox sağ olun. Birini də yığaq. Doktor, birini də yığaq. Vaxt azalır. Sonra İlham qardaşımızdan bir gözəl hava. Ortadır, yoxsa başdır? Ha? Baş sarı tel, yoksa orta? Orta sarı tel.
Aha. ...19 ildi bu da. Yok, 10. 10'du. Alo, salam. Salam. Doktor Enred İstin'e rahat edin. Analizinizin cevabını evet. için zeng eləmişəm. Neçə ildən sonraydı? 7 ildən sonraydı, ha. Tamam, xeyirli olsun. Təbrik edirəm. Hamiləlikdir. Çok sağ olun. Çok sağ olun. Təbrik edirəm. Hə, xeyirli xəbərdir, əsas odur. Deməli, dəyərli dostlarımız, Elnurə xanım sabah gedəcək Lənkərana. Biri gün gedəcək. Altıncı günü gedəcək Mingəçevirə. Bazar günü də Gəncədə. Əgər övladınız olmursa, bunu bir problemə çevirməyin. Həkim gələcək sizin yanınıza. Gəlin, özünüzü bir müayinə etdirin və sonra müalicə və tezliklə övlada sahib ola bilərsiniz. Buyurun, aşıq. Yamandı halım necəsən, ey özgəsinə qismət olan cahil calalım necəsən. Aşam yolum üstə fitər, nəsir də anlamaz yetər. Gözü köndü dil dil ötən dilləri lalım necəsən. Thank you.
yaşar yarın öz ömrümle yar yarın öz ömrümle yar yarın öz ömrümle yar Ceylan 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 Ey İbrahim'in istemkan Sen zalim, necə sən Adına yanım, necə sən Aydınım imanım, necə Sen necə, sen necə, sen necə sən Zərzibam, ləlim, gövhərim Yaqut, yaman, sil müzərim Parmaqları bəxtəfərim, başı bəlalım necəsən Yönüm düşməz mana sarı Qız, yarı öz ömründən yarı İbrahimin istəmkarı necəsən zalım, necəsən Mənim səndən uzaqlarda yamandı halım, necəsən Yarımız Allah rəhmət eləsin Məmməd Bağır Bağırzadənin. Ha, onun repertuarı. Bəli, onun mahnısıdır. Allah məkanı cənnət eləsin. Mən də eşitməmişdim. Bir neçə dostlarımız vardı. Onlar dedilər ki, belə bir mahnı. Sağ ol, eşitdirdin bizə. Faiq Zapparov da sağ olsun. Təşəkkür eləyirəm. Qarmonda Faiq ifa eləyir. Orxana təşəkkür eləyirəm. Gözəl qarmon ifası. Qarmonda Orxan da. Bəli, Orxan ifa eləyir. Bax, 3 ailəni də sevindirək. Vaxtı təşəkkür eləyirəm. Sağ olun. Sən sağ ol. Sağ olun. Salim. Gözəl ifaları hərdən mən sahibə deyirəm, sahib deyirəm, var olasan səni. Məmməd Bağır Bağırzadədən, Məhəbbət Kazımovdan, gözəl repertuar seçir. Elə mahnılar tapıb çıxardır ki, ürəyimizcə olur. Bəli. Yığırıq, Elnurə xanım, bu artıq 6-cıdır, 5-cidir, 5-cidir. Görək götürəcəkmi? Siz qaldınız efirdən sonraya. Zəng salarsa Elnurə xanıma. Elnurə xanım sizi yolda gedəndə xəbər eləyər. Deyər ki, belə-belə şad xəbər. Amma canlı efirdən eşitməyin ayrı bir özəlliyi var. Bayaq o ailə necə əl saldı, necə sevindi. Həkimə təşəkkür elədi. Alo. Alo. Salam. Doktor Elnurə də sizinə rahat eləyən. Bugün analiz vermişdiniz. Bəli. Neçə ildən sonra idi? 11. 11 ildən sonra. Keyfi niyə yoxdur? Bəli. Keyfiniz niyə yoxdur? Nə xəbər gözləyirsiniz? Şad. Aha, şad xəbərdir. Sevinin biraz. Xeyirli olsun, hamiləsiniz. Çox sağ olun, doktor, çox sağ olun. Gözləyirdinizmi? Heç keyfi yoxdur. Heç olmasa keyfiniz olsun. Şad xəbərdən sonra. Xeyirli olsun. Təbrik eləyirik. Keçik o birisi axırıncıya. Vaxtımız azalır. Tutulub qaldı xanım. Bu da 12 ildir. Aha. Bunların hamısı bugün gəlib analiz veriblər, gediblər evlərinə. Elnurə xanım deyib ki, efirə baxın, ARB-yə, Zaurun efirində zəng çalıb sizə o şad xəbəri çatdıracaq. Görək götürəcək. Alo. Alo, bəli. Axşamınız xeyir. Axşamınız xeyir, Elnurə xanım. Necəsiz? Sağ olun, siz necəsiz? Sağ olun, yaxşı olasınız. Yaxşı xəbərim var sizə. Çox sağ olun. Xeyirli olsun, təbrik edirəm sizə. Sağ olun, çox sağ olun, Elnurə xanım. Neçə ildən sonra idi? 12 ildən sonra. Xeyirli olsun. Şükür. Sağ olun, çox sağ olun. Demək, qismət bu günəymiş. Özəklərə xəbər verirsiniz. Xəbər olasın, çox sağ olun. Təkdir, deyəsiniz. Evdə təksiz? Hə, təkəm. Tamam, okey.
Gələndə hamıya xəbər çar çəksin ki, Elnurə xanım var olsun, çox sağ olsun. Dostlar, gələcək Lənkərana, gələcək Mingəçevirə, gələcək Gəncəyə də. Bəli. Gəncəyə də gələcək. Artıq sizi orada qəbul edəcək. Canlı-canlı Elnurə xanım özünü də görəcəksiniz, müayinə edəcək. İnşallah kimin əli Allah əl açıb Allahdan diləyirsə. Arzusunda olanlara. Arzusunda olanların hamısını Allah evlat əta eləsin inşallah. Sahib təbrik edək onları. O ünvanına çatdıraq. Sizin sonra təbrikləriniz var. Sveta xanım 30 yaş münasibəti ilə anası Əsli, qaynanası Nazlı, yoldaşı Samir, qardaşı Anar, Fərrux, övladları Bəylər, Mehdi, sevdikləri təbrik edir. Biz də təbrik edirik balaca Zəhranı 5 yaş münasibəti ilə. Nənələri Safura, Əntiqə, atası Orxan, anası Rəna, dayısı Dəyanət, bibisi Ülkər təbrik edir. Emini 26 yaş münasibəti ilə atası Vaqif, anası Tahirə, xalası Nailə, bacısı Güneyl, qardaşı Elçin təbrik edir. Siz də təbrik edəcəksiniz. Bizim ustad sənətkarımız hal-hazırda bizi seyr edir Qazax rayonundan. Sədi müəllim Əfəndiyevin sabah 72 yaşı tamam olur. İlham da, Aşıq İlham da, mən də elə yəqin dostlarımız da. İlham da Qazaxlıdır. Bəli, bəli, Qazaxlıdan da. İncə dərəsindəndir. Salamlar çatdırırız. Sədi müəllimi səmimi qəlbdən təbrik edirəm. Bizim ustad xanəndəmizi və dünən mənim sinif yoldaşım, əziz bacım Qərənfil xanım Mansurovanın da doğum günü oldu. Onu da təbrik edirik, gec də olsa. Bir bənd şeyin var. Vaxtımız azdır, bir yaş deyil bir bəndi. Əysvara dağları dağ oldu sinəsində, ancaq qaçqın düşmədi əsrinkə sakəsində. Şəhidlərə yaz tutdu, sədisinin səsində. Zamanın qarşısında bir üzü ağdı, oğlum. Bax, bura, bura qazaqdı, oğlum. Niyə, nə oldu sənin səsinə? Zarməlim. Qəhərləndim. Xəstə zəng eləyib. Bəli, axırıncıdır. Alo, ona da çatdıraq xəbəri. Axşamınız xeyir. Doktor Elnurədir sizi narahat eləyən. Bugün siz analiz vermişdiniz. Neçə ildən sonra idi? 8-9 il var. Xeyirli olsun. Yaxşı xəbərdir. Yoldaşınıza da bizim adımızdan göz aydınlığı verin. Çox sağ olun. Allah razı olsun sizlər. Cümləmizdən. Təbrik edirəm. Çox sağ olun. Sağ olun. Həyat yoldaşı götürmüşdü. Dostlar, biz qısa ara idi. Qısa aradan sonra qayıtış olacaq. Çox uzun olmayacaq. Təşəkkürlər sponsorlara. Və xüsusi təşəkkürüm Sulduzadır. Sulduz artıq hamının tanıdığı bir ulduz olub, bərbərimizdir və buradan salamlar çatdırırıq. Həmişə iş başında olasan Sulduz. Və geyimə görə mən Elatus Mod evinə, Emin bəyə, komandasına təşəkkürlər bildirirəm və gözəl keyfiyyətli parçalardan gözəl kostyumlar tikir komandası və bizlər də geyinirik. Gəlişinizə görə minnətdarım. Elnur xanım, çox sağ olun. İnşallah gözləyəcək pasiyyətləriniz sizi Gəncədə, Mingəçevirdə, bir də Lənkəranda. Lənkəranda. İnşallah. Və Aşıq bizi feziya belirlədin. Atam da sevir Aşıq havalarını. Onlar da sevindir. Bütün aqsaqqallar, ağbirçəklər. Aşıq İlham Aslanbəyli çox dəyərli sənət. Çox gözəl ifasıdır. Ara sıra çağırırıq. Və alim, xoş oldu gözəl ifalarımız. Sahib, çox sağ ol. Çox sağ ol, Zahir. Leyla xanım, xəstə ol ola bizi feziya belirlədin, məst etdin. Sabah nələr olacaq? Sabah yenə də gözəl veriliş təqdim olacaq. Bundan da yaxşı olacaq, inşallah. Görüşmək ümidi ilə.